Bengüdən heç də geri qalmayan gənc müğənni Fərhad Xəlif də sevənlərinə Okanla duet oxuduğu Son Deyil mahnısına klip çəkib. Mahnının sözləri Okana, bəstəsi isə Fərhada aiddir. Klipin rejissoru Elgiz Bəxtiyardır. Yola çıxdın hər gümanla, qaraları bağla və hər gün ağla. Nə deyim bilmirəm, mövzu bağlı, çünki səhvlər üst-üstə hər gün ağla. Yolun sonuna gəldik biz, sən də bu yolun heyf axırındasan. Nə qədər uzaqda olsan belə, amma bir nəfəs qədər yaxınındasan. Belə yaşaman xeyri varsa, sən bu ömürdən xeyli uzaqsan. Xoşbəxt olardım sonuna qədər, kəşki həyatımda sən də qalsan. Bir dəqiqə belə düşünməz.